Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız politoloq İlxan Mehdiyevdir. Biz onunla Azərbaycanda və qonşu ölkələrdə baş verən gedən siyasi proseslərdən danışacağıq. Xoş gəlmişsiniz İlxan bəy. Təşəkkür edirik. İlk olaraq soruşaq ki, Türkiyədə bu yaxın ərəfədə ard-arda 3 terror hadisələri baş verdi. Səbəblər nə idi sizcə? Bu sadəcə son 10 gündə 3 terror hadisəsi baş verib, amma bildiyiniz kimi keçən ildən başlayaraq bu davamlı surətdə baş verir. İntensivləşib artıq. İndi isə bu daha çox əskərlərin və polis qüvvələrinin üstünə yönəlib daha çox. Bunun da səbəbləri çox dərindir. Sonuncu dəfə də Rusiyanın Türkiyədəki səfiri Andrey Karlov öldürüldü, polis məmuru tərəfindən öldürüldü. Sizcə bu ciddi şəkildə müzakirə olunur? Sizcə səfirin öldürülməsinin səbəbləri nə idi? Səfiri niyə öldürdülər? Onun mən səbəblərini deyə bilmərəm, çünki onun üstündə bu dəqiqə istintaq gedir. Amma hər kəs bunu daha çox Suriyanın üstündə köklənir ki, yenə də bu Suriyanın üstündədir. Yenə əvvəl dediyim kimi, Türkiyədəki bu terrorun mənbəyi də, bütün bu Türkiyədə terror infrastrukturunun yaranması da Suriyadan qaynaqlanır. Yəni, AK Parti hökuməti Erdoğanın Suriya siyasətinin nəticəsidir. Sizcə Türkiyənin Suriya siyasəti məntiqli idi, normal idi mi? Əlbəttə ki, yox. Yəni, Erdoğan hökuməti Suriya ilə Suriyada Bəşər Əsədi devirmək üçün hər türlü qüvvələr üçün yaşıl ışıq yandırdı və istənilən və məqsəd Bəşər Əsədi devirmək idi və bununla bağlı dünyanın hər yerindən terror yönümlü qüvvələr Türkiyədən keçərək Suriyaya keçdi, Suriyadan keçərək Türkiyəyə gəldi. Və onlar Türkiyədə özlərinin terror infrastrukturlarını qurdular və bu həm Əl-Qayda oldu, həm IŞİD oldu, həm Suriyada Əsədə qarşı vuruşan radikal İslam qüvvələri oldu. Ancaq sonda Erdoğan onlara qarşı savaşa girdiyi zaman, yəni IŞİD və oradakı qüvvələrə qarşı, onlar Türkiyədəki hücrələrini işə salaraq Türkiyəyə qarşı terrora başladılar. Yəni, bunun basit izahatı bu. Artıq Türkiyənin Rusiyadan yaxınlaşması müzakirə olunur. Bundan sonra Suriyada necə olacaq o problemin həlli? İndi Türkiyə Bəşər Əsədin hakimiyyətdə qalmasına faktiki olaraq Rusiya ilə danışıqlar vasitəsilə razılaşıb. Və onun nəticəsidir ki, Hələbdə düşdü, yəni artıq Əsəd qüvvələrinin əlinə keçdi və Türkiyənin oradakı maraqları daha çox Türkiyə-Suriya sərhədlərini terror qüvvələrindən, IŞİD və PKK yönümlü qüvvələrdən təmizləmək idi və umarım ki, mən düşünürəm ki, Türk-Rus danışıqları bu məsələni Türkiyənin xeyrinə həll edib. O biri tərəfdən isə Erdoğan, Bəşər Əsədin hakimiyyətdə qalmasına və mərkəzi hökumətin bütün Suriyaya hökmranlıq etməsinə razılıq verib. Və bu hal getdikcə Suriyada sabitliyin, belə deyək, hakimiyyətin qurulmasına, bütün ölkə üzrə suverenliyinin qurulmasına apara bilər. Çünki üç böyük qüvvə, Rusiya, İran və Türkiyə, hansı ki bu üç böyük qüvvə orada əsas söz sahiblərinə malikdir, bu məsələdə razılaşıblar. Və düşünürəm ki, əgər onların səyləri bircə davam edərsə, Suriyada sonuçda sabitliyi tamamilə əldə etmək mümkündür və həmin terror qüvvələrinin də orada qalması belə deyək, artıq sual altına düşür o zaman. Çünki həm Rusiya, həm Türk qüvvələri bu terrorçulara qarşı bircə həm havadan, həm qurudan
mübarizəni davam etdirəcək. Və indiki dönəmdəki Türkiyənin onlar daxilinə sızmışlar. Türkiyə daha çox çalışacaq ki, Suriyadakı onların nöqtələrini də məhv etsin. Rusiyanın Türkiyədəki səfirinin öldürülməsini bəzi ekspertlər burada Rusiyanın marağı var deyə izah edirlər. Ehtimalları bölüşürsünüzmü? Yox, bölüşmürəm. O cür məncə fikirlər söyləmək heç mənəviyyata uyğun deyil. Həmçinin bildirilir ki, bu qətildən sonra Kreml Ankaranı bəzi güzəşlərə getməyə məcbur edəcək. Məsələn, Türk axınında, Suriya problemində ciddi güzəşlərə vadar edəcək. O cümlədən anti-Amerika siyasəti yürütməyə zorlayacaq. Siz nə düşünürsünüz bu qətildən sonra Kreml rəsmi Ankaranla necə davranacaq? Bu məsələdə bir çox elementləri mən bölüşürəm. Türkiyə Rusiya qarşısında daha da zəifləyəcək. Əlbəttə, bu məsələdən sonra daha zəifləyəcək və Rusiyanın ortaya qoyduğu Türkiyə qarşısındakı tələbləri qarşılamağa çalışacaq. Çünki Rusiya səfirinin öldürülməsi Türkiyədə bu dünyada və tarixdə misli görünməyən hadisələrdən biridir və bu çox böyük bir məsuliyyətdir. Və uçaq krizindən sonra Erdoğan hökuməti Rusiya ilə daha da yaxınlaşmağa və daha böyük ehtibar qazanmağa çalışırdı. İndi isə səfirin öldürülməsi Türkiyəni çox ağır duruma qoyub. Bu baxımdan əlbəttə ki, yaranmış indiki Türk-Rus ilişkilərindəki bu mühit Türkiyənin daha çox Rusiyanın ortaya qoyduğu tələbləri yerinə yetirməyə vadar edəcək. Yəni, görünən tablo Türkiyədə deyildiyi kimi budur. Həmin səfirin öldürülməsində Amerikanın əhli olması ehtimalları da var və hətta ABŞ rəsmisi Kerry buna münasibət də bildirib. Siz necə düşünürsünüz? Bir səfiri öldürmək Türkiyədə kimə lazım idi? Hansı dövlətə? Kimin marağındaydı? Bunu demək çox böyük məsuliyyətdir və mən heç vaxt hər hansı dövlətin bunun arxasında olmasını oçu qaldı Amerika, heç vaxt düşünə bilmərəm və hesab edirəm ki, bu hamısı yalan məlumatlardır. Bir müddət əvvəl Rusiya, istərsə də Türkiyə dollardan imtinanı gündəmə gətirmişdilər. Amerika valyutasından imtina etməyi gündəmə gətirmişdilər. Sizcə bu siyasi bəyanatlardan irəli gedəcəkmi? Həyata keçirilməsi mümkün olacaqmı? O mümkün ola bilər. Çünki Rusiya ilə Türkiyə arasında bu mümkün ola bilər. Nəyə görə? Çünki hər ikisi iqtisadi durumu çox ağır vəziyyətə düşüb. Türkiyədə terrordan dolayı və Suriya siyasətindən doğan hallara görə və daxildəki qeyri-sabitliyə görə Türk iqtisadiyyatı çox geriləyib və Rusiyada isə məlumdur, son 2 ildən artıqdır, tamamilə tənəzzülə gedir. Və bu baxımdan onların hər ikisi bu işdə daha çox maraqlıdır ki, öz milli valyutaları ilə ticarəti və mübadiləni yapsınlar. Baxımdan onların iqtisadi vəziyyətinə uyğun bir halda olur. Düşünürəm ki, o məsələnin onlar üçün perspektivi var. İkisi, iki tərəfli istiqamətdə var. Türkiyədəki terrorla təxminən eyni vaxtda Avropada da terror baş verdi. Berlindən müsəlman mühacir avtobusu, maşını Yeni il yarmarkasına gedən əhalinin üstünə sürdü. Nəticədə 12 nəfər həyatını itirdi, 48 nəfər yaralandı. Sizcə bundan sonra müsəlman miqrantlara qarşı vəziyyət necə olacaq, necə davranacaq Avropa? Mühacirlərə qarşı qaydaların sərtləşəcəyi, sığınacaqdan imtina halları olacaqmı? Onsuz da Avropada artıq, Avropada Parisdə və Brüsseldə olan terror aktlarından sonra münasibət tamamilə dəyişib, yəni müsəlmanlara olan münasibət dəyişib. Eyni ilə Amerikada da həmən durumdur. Yəni müsəlmanlar müəyyən mənada şübhəli, müsəlmanlara şübhəli yanaşılır. Bu da həmin terrordan gələn bir, onun doğurduğu bir haldır. Bundan sonra da əlbəttə bu şübhələr daha da artacaq. Və düşünürəm ki, əgər o
həqiqətən bu miqrantların arasından olursa, əlbəttə ki, Almanya'nın o açıq siyaseti məhdudlaşacaq. Bu terrordan sonra ABŞ Prezidenti Trump bildirib ki, mən seçkidən əvvəlki fikirlərimdə, müsəlmanlarla bağlı fikirlərimdə 100% haqlıydım. Sizcə ABŞ və Avropa bütövlükdə tam olaraq qadağa qoya bilərmi miqrantlara? Müsəlman miqrantlardan söhbət gedir. Yox, onu qoyması mümkün deyil, amma Amerika Trump o sözü deyəndən sonra onun müşaviri yenidən ona izahat verdi ki, bu o fikri söyləyəndən sonralar nə qədər bir neçə dəfə terror mənbəyi olan ölkələrdə gələn müsəlmanlara aid edildiyini söyləmişdi. Yəni, misal üçün, Əfqanistan, Somali, Yəmən, nə bilim, bu türlü ölkələrdən, yaxud İraq, ki burada Suriya, ki terrorçuların böyük infrastrukturları var. Yəni, o bütün müsəlman... Mühacirlərin də əksəriyyəti olar deyilmi? Yəni, gələnlərin arasında, əgər bu ölkələrdən olursa, onlara yasaq qoyulmasını o bildirmişdi. Amma o bütün müsəlmanlara onu aid etmirdi. Qardaş ölkə olan Türkiyədəki terror, Azərbaycanda da terror ehtimallarını yenidən gündəmə gətirib. Sizcə belə bir ehtimal varmı? Azərbaycana terror təhdidləri varmı? Artıq qərb mediası da bu cür fikir səsləndirib. Bu çox mürəkkəb sualdır. Nəyə görə? Çünki Azərbaycan özü terrora məruz qalmış ölkədir və erməni işğalı altındadır. Və Azərbaycan hər hansı bir başqa ölkədə belə deyək, hərbi əməliyyatlar aparmır. Türkiyənin durumu isə fərqlidir. Çünki əvvəl izah etdiyim kimi Türkiyənin Suriya siyasəti bu vəziyyəti yaradıb. Ona görə Azərbaycanla Türkiyənin vəziyyəti fərqlidir. O baxımdan terrorçular Türkiyəni indi hədəf seçib. Məsələn, yəni Türkiyə bu terrorçulara qarşı Türkiyə daxilində cəza tədbirlərinə və onların yer dəyişməsinə məhdudiyyət qoyandan sonra həmin terrorçular artıq Türk dövlətinə qarşı hücuma keçmişlər. Eyni ilə oradakı PKK qüvvələri Türkiyədəki bu qeyri-sabitlikdən istifadə edərək daha da aktivləşmişlər. Azərbaycanda isə bu cür hal yox dərəcəsindədir. Ona görə bunu müqayisə etmək məncə bir qədər uyğun deyil. Müqayisə üçün yox. Bir müddət əvvəl Azərbaycanın işit təhlükəsinin olduğu da bir neçə dəfə vurgulanmışdı. Media bunu yazmışdı. Yəni, müqayisə üçün soruşmadım. Sadəcə Azərbaycan bugün hər hansı bir terrorçu qruplaşmanın hədəfindədir mi, deyə soruşdum. Mən onu deyə bilmərəm ki, hədəfindədir. Onu deyə bilmərəm, amma xəbərlər yayılır ki, Azərbaycandan da IŞİD-ə qoşulanlar var və onların geri qayıtması və burada hər hansı bir IŞİD-in, belə deyək, xarici səfirliklərə və yaxud onların nümayəndələrinə qarşı hər hansı addımlar atması gözləniləndir. İsrailin baş naziri Benyamin Netanyahu bir neçə gün əvvəl Azərbaycana səfər eləmişdi. Bundan dərhal sonra da İranın dövlət başçısı Ermənistana səfər elədi. Sizcə İran nə şəkildə çəkinir Benyamin Netanyahunun Azərbaycanla, yəni İranla, İsraillə Azərbaycanın yaxınlaşmasından? Nə dərəcədə çəkinir? Nədən narahatdır? İran Azərbaycanla İsrail arasındakı münasibətlərdən heç də şad deyil və sevinmir bu münasibətlərin olmasından, dərinləşməsindən. Amma Ruhaninin Ermənistana səfəri heç də Netanyahu səfəri ilə bağlı deyil. Çünki bu səfər, biz ən azı yaydan bunu eşidirik ki, bu səfər gözlənilir. Yəni Ruhaninin Bakı səfərindən sonra. Eyni ilə Netanyahu'nun da səfəri oktyabr ayında Azərbaycanda elan olunub. Bu baxımdan onların bir-biri ilə düşünmürəm ki, əlaqəsi var. Amma istənilən halda İran hökuməti İsrailə qarşı müsəlman həmrəliyindən doğan bir siyasət yeritmir. Çünki düşünmək ki, İranda müsəlman həmrəliyi var
o zaman biz çox səhv edərik. Çünki bəlkə də İran yeganə dövlət oldu ki, Ruslar Çeçen millətini yarıdan çoxunu məhv etdi. Amma İran yeganə dövlət oldu ki, heç bir bu haqda bəyanat, pisləyən bəyanat vermədi. Bu baxımdan İslam həmrəyliyi kontekstində buna yanaşmaq düzgün deyil. İranla İsrailin, eyni ilə İsrailin də İrana qarşı düşmən münasibəti var. Bu baxımdan o da onun maraqlarına uyğundur ki, qonşusundakı olan Azərbaycanın da İsraillə münasibətlərinin yaxşı olmasını istəməsin. Amma İran da məncə bilir ki, və Azərbaycan hökuməti də, dövləti də ona çatdırmışdır ki, İran, Azərbaycanla İsrail arasındakı münasibətlər və hərbi əməkdaşlıq İrana qarşı yönəlməmişdir. Bu həqiqətən də mənim düşüncəmə görə həqiqətən də belədir. Bu daha çox Azərbaycanın təcavüzdə qalmasından dolayı özünün hərbi qüdrətini gücləndirmək və təcavüzkarı öz torpaqlarından çıxarmağa yönəlmişdir. Bu baxımdan İran bunu necə deyər, anlamalıdır. Amma İranla Ermənistan münasibətləri də yeni deyil və bu müstəqillik qazanandan bəri İran həm Azərbaycanı, həm Ermənistanı tanımış və Ermənistanla da hər türlü münasibətlər qurmuşdur. Amma deyim ki, İranın Ermənistanla iqtisadi münasibətləri də üst düzəydədir, o da səhv fikirdir. O münasibətlər daha çox kiçik ticarət üzərində qurulmuş münasibətlərdir. Və Ermənistanın bəlkə də qardaş Türkiyə ilə olan qanunsuz ticarəti İrandan çoxdur. İranla olan ticarətdən daha çoxdur. Bu baxımdan bu daha çox, belə deyək, bizdə media tərəfindən də şişirdilən bir məsələdir. Amma o biri tərəfdən İranın isə Azərbaycan torpaqlarının işğaldan azad edilməsi üçün ortaya qoyduğu köklü bir mövqedə yoxdur. Əvvəllər əgər ki 1990-cı illərdə bu İran tərəfi Ermənistandan öz qüvvələrini işğal olmuş ərazilərdən çıxmağı tələb edirdisə, məsələn Rəfsəncani dövləmində, sonralar bu məsələ daha çox belə deyək, bundan əvvəlki İran prezidenti adı nə idi? Əhməd Nəcad. Mahmud Əhmədi Nicad dönəmində tamamilə arxivə göndərildi. Yəni, o məsələnin adı da tutulmadı. Mən düşünürəm ki, indiki prezidenti, İran prezidenti çox ağıllı insandır və o, belə deyək, Azərbaycan-İsrail münasibətlərinə də özünün geniş vizyonu çərçivəsində baxacaq. Amma bəzi ekspertlər bildirirlər ki, Azərbaycana İran heç zaman hərbi və maddi yardım göstərməyib. Əksinə, Ermənistanın blokadadan çıxması üçün bütün zəruri addımları atıb. Sizcə bu iki görüşdən sonra, yəni Ermənistan rəhbərinin İran rəhbərinin Ermənistana görüşündən sonra Azərbaycanla İran arasında münasibətlər necə tənzimlənəcək? Mən düşünmürəm ki, indi Azərbaycanla İran arasında münasibətlər pisləşib ki, o yenidən tənzimlənsin. O münasibətlər öz gedişi ilə gedir. Əsasən də İlham Əliyevlə Ruhaninin Davosda görüşündən sonra və sonra onun Tehrana səfəri və Ruhaninin Bakıya səfəri. Bütün bunları, belə deyək, Əhmədi Nicad dönəmində Azərbaycan-İzrail hərbi əməkdaşlığından doğan münasibətlərə görə pisləşməsi və Azərbaycanın, İranın burada terror belə də İslamçı terror qüvvələrinə sponsorluq etməsi, ittihamı etməsindən dolayı, pisləşməsindən sonra tamamilə yoluna qoyulmuşdur. Və məncə indi Azərbaycan-İran münasibətləri normal istiqamətdədir və Azərbaycan dediyim kimi İsraillə münasibətləri daha çox Azərbaycanın müdafiə qabiliyyətinin güclənməsinə xidmət edir və əgər İran Azərbaycanı istəyirsə, onun torpaqlarını azad etməyini istəyirsə, Azərbaycana kömək etmək istəyirsə, o İsrailin bu yardımına da sevinməlidir. Çünki özünün bu cür etdiyi yardımların biz şahidi olmamışıq. O baxımdan
mən münasibətlərin pisləşəcəyini yox, əvvəlki kimi gedəcəyini düşünürəm. Çünki İran da bilir ki, Azərbaycan İsraillə 24 illik diplomatik münasibəti var. İsrail ilk ölkələrdən biri olub ki, Azərbaycanda öz səfirliyini açsın. Bu baxımdan İranın, Azərbaycanın İsraillə münasibətlərində yeni bir səhifə də yoxdur. Bu sadəcə münasibətlərin gedişinin belə deyək, əksi idi Netanyahu'nun bura səfəri. Elə Netanyahu'nun səfəri ərəfəsində məlum oldu ki, Azərbaycan milyonlarla dollar dəyərində silah alır İsraildən. Sizcə Azərbaycanın bugün müharibə aparmağa gücü, qüdrəti varmı? Əlbəttə var. Mən hesab edirəm ki, indi Azərbaycan ordusu müasir silahlanmış və döyüş qabiliyyəti və bu silahlardan istifadəyə bacarığı olan zabit heyət formalaşdırmışdır və ümumiyyətlə aprel... Bəs niyə aprel əməliyyatlarından Azərbaycan hökuməti yararlanmadı? Aprel döyüşlərində əgər Azərbaycan ordusuna siyasi rəhbərlik izin versəydi, mən hesab edirəm ki, 3-4 gün ərzində işğal edilmiş rayonların ən azı yarısını azad etmək imkanındaydı Azərbaycan ordusu. Və Azərbaycan ordusu ümumiyyətlə müasir müharibə metodlarını tətbiq edərək müharibə aparmışdı. Niyə icazə verilmədi? Mən ona hər zaman bu sualı qoyuram. Mən onu bilmirəm. Məsələ Amma də siz odur. Politoloqsunuz, ehtimallarınız olmalıdır. Həm mənim də o suala cavab tapa bilmirəm. Çünki Azərbaycan ordusu ilk 1-2 saat ərzində bütün o mövqələri ermənin irəlidə olan postlarını darmadağın etmiş və tutmuşdu. Amma oradan sonra ermənilər panikada həm ordusu qaçırdı, həm yerli əhali qaçırdı, döyüş sursatları, texnikası da orada yox idi və irəlidəki postları Azərbaycan ordusu alıb, artıq arxa tərəf boş idi. Onun ora getməsi, irəliləməsi tam rasionala uyğun bir hal idi. Onun üçün isə siyasi qərar lazım idi bütün qaydalara görə. Deməli, siyasi qərar yoxmuş irəli getmək üçün. Mən də o suala cavab tapmıram, çünki o mənim həyat və ölüm məsələmdir. Çünki biz onu gözləyirdik ki, ordumuz getsin və bizi torpaqları azad etsin, biz də öz torpağımıza qayıdaq. Tamam, təşəkkür edirəm sizə cavablar üçün. Sağ olun. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız politoloq İlxan Mehdiyev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.